Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1889 yeni yoluxma faktı qeydə alınıb. 2537 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Big Az'a verilən məlumata görə. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 25 nəfər vəfat edib, indiyədək ölkədə ümumilikdə 573.974 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 538.211 nəfər müalicə olunaraq sağalıb, 7.624 nəfər vəfat edib, aktiv xəstə sayı 28.139 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11.743 müddət ərzində isə ümumilikdə 5.443.180 test aparılıb.